Ha, Dümbələyev, görək bu dəfə nə ilə düşmüsən sən də ki, Dümbələyev, Dümbələyev, toyq oğlu. Haa, yekə kişisən, əbəsdur, gedişlə məşğul ol, o boyda iş yerləri var, gedişlə də adam ol. 16 yaşından 16 ildir ki, sən türmələrdəsən, əbəsdürsən ki. Bizim də sənətimiz od da. Sənətimiz adı, sənətimiz adı, bəs dəsən ki. Başım çıxmadı. Burada yazılıb ki, sən toyuq oğrayanda yanında bir dənə də yumurta oğramsan. O nəyə görə oğramsan, mənə başım çıxmadı. Yumurtaya nə edirsən sən toyuqun yanında? Ay rəis, adam da ana baladan ayrar. Heç Allah götürə ət.